uşaqlar bu sözü danlayana dan da məğiyat dan olub. Səhfi, səhfi ümumiləşdirməyin. Onsuz sən bacarıqsızsan, fərasətsizsən, heç nə, nə bacarmırsan, heç nə yarada, yarada bilmirsən. Bax bu sözlər var ha, yığırsın evini uşağa. Sən əlinə heç nə gəlmir. Bax bu fikr aşan, bir səhfi ümumiləşdir. Uşaq indi bitimsən bir dənə ged, bir stəkan su gətir mənə. Bir dənə qrafinkadan tökəndə suyu, stəkanı saldın, su töküldü yerə. Sənə gəlməsən. Birincisi budur ki, gəlməsən, yaxınlaşmısan. Hiçlənmisən, suyu dağıdıb, məsələn, tutaq mətbəxə, hə? Ana, ata. Bir dənə şillə üzündən heçnə bacarmırsan. Bu sözləri deyirsən. Uşaq nə hal, hal qalır? Heçnə bacarmırsan. İndi bir dəfə də oldu, 2 dəfə də oldu. Birinci bu vurmağı biraz azaldın. Analar, atalar, analara xüsusi deyim. Uşağı gündə döyməzlər. Uşağı gündə vurmazlar. Deməlim şəriətdə heç vurmaq da yoxdur. Qaydalar var. İndi o yaradçıdan da deyərəm sizə. Amma uşağı elə bütün günü vurasan, xüsusən də üzündən vurmayın. Uşağı üzündən vurmayın. Çünki üz uşağın şəxsiyyətini ifadə edir. İnsanın şəxsiyyətini o üzü ifadə edir də. Hədis bir dən dinimizə qurban olum. Görün nə deyilir? Lat tatribu. Heyvanları belə üzündən vurmayın. Eşirmişdirdisi. Heyvanı da belə üzündən vurmayın. O üz onun çöhrəsidir, onu göstərir sanki. Uşağın üzündən hələ orada vur, burada vur. O sanki onun şəxsiyyətini sındırırsan. O şəxsiyyətinə vurursan illərni. Hə, gəldin, gördün uşaq da dağıdıb? Yaxşı. Bir var, belə belə saxlayasan məsələni, yox, belə saxlama. Səhfinə başa sal. Səhfin üstə çox dayanma. Səhfin fəsadatlarını və səbəblərini izah elə. Səhfin fəsadını səbəbini izah elə. Niyə dağıtdın bu stəkanı? Çox diqqətsiz uşaqsansan, diqqətsizlik eləməsə ona görə. Fikrin qalıb oyunda, ona görə tez bazar süzün, telefon qaçmalı daq oynamaq istəyir. Bala bax buna ki dağıtdın, fikrin qalıb burada. Bir iş görmək istəsən diqqətli cəmlə. Və bunu. Bu səbəb bu idi. Onun üçün fəsadı başa sal. Bala belə getsə, bu xüsusiyyət sənin xarakterə çevriləcək. Sən həmişə hər işi belə edisən, dağıdacağsan bütün aləmi. Bir şey görmək istəsənsə bala diqqətli cəmələsən. Həm fasada dedin, həm səbəbcədən. Ondan sonra deyən bala, get gətir indi özün sil buranı. Qoş səfini özün yinasın. Özü aradan qal. İndi bala mən yox, özün gətir sil oranı. Qoy səf eliyəndən sonra da səfinin başa düşsün, anlasın və qabağını ala bilsin. Səfinin qabağını ala bilsin. Tövbə də nədir? İnsan səf eliyəndə nə su anlayır da? Da səf eləmişəm. Qanəyənirsən, əvəzin çıxırsan da də təzən o günahı ilə söndür, o tövbə deyil ki və başa düşsün. Ondan sonra özün süzmə. Dedim balaca süz, sən bacaracaqsan. A uşaq gözü yoğ inanırlar buna. Elə bir dəfə səf eləmişəm, mənəmişə belə dinləm. Məni artıq inanırlar. Şükür Allah'a. Mən də səf eləmişəm balaca, böylər də səf eləyir. Səfsiz yaşamaq artıq qeyri mümkündür. Səhfini uşağın bir təcrübəyə çevirə bilsəz, nə gözəl, nə gözəl.